Salam, bugünkü mövzumuz lokal komitə şəbəkələri və onlarda istifadəçilərin işlərinin təşkili mövzusundadır. Keçən əsrin 50-ci illərindən başlayaraq, yəni ilk elektron hesab maşınları istehsal olmağa başladığı müddətdən, mütəxəssisləri maraqlandıran məsələlərdən biri komitələr arasındakı əlaqənin yaradılması, eyni zamanda hər hansı elektron hesab maşınında olan verilənlər və informasiya yığınlarından birgə istifadə problemi olmuşdur. 20-ci əsrin 80-ci illərində, yəni 80-ci illərin əslinə qalsa başlanğıcında fərdi elektron hesab maşınlarının kompüterlərin əmələ gəlməsi, meydana çıxması və onların kütləvi sürətdə istifadəsi şəbəkə texnologiyalarının istifadəsinə yeni bir təkan verdi. Şəbəkə texnologiyaları hal-hazırda həyatın bütün sahələrində istifadə olunur. Elə bir sahə yoxdur ki, orada bu texnologiyalardan istifadə olunmasın. İqtisadiyyatı götürdükdə isə hesab etmək olar ki, şəbəkə texnologiyalarının inkişafının əsas təkan vericisi elə iqtisadi sahələrdir. Əbəs deyir ki, iqtisadiyyatın özündə şəbəkə texnologiyaları, internet iqtisadiyyatı, şəbəkə iqtisadiyyatı və yaxud da ki, informasiya iqtisadiyyatı deyilən xüsusi istiqamətlərin əmələ gəlməsinə səbəb olmuşdur. Əgər nəzərə alsaq ki, indiki 21-ci əsrdə iqtisadiyyatın əsas amillərindən biri də informasiyadır. Yəni, üç, torpaq, kapital, əmək deyilən amillərə informasiya amili də əlavə olunub, onda şəbəkə texnologiyalarının rolu danılmaz olacaq. Əvvəl baxaq ki, şəbəkə nədir? Şəbəkə əslində təkcə kompüter şəbəkələri üçün deyil. Şəbəkə elektrik şəbəkəsi də ola bilər, nəqliyyat şəbəkəsi də ola bilər. Və şəbəkənin tərifini verməyə çalışsaq, bu müəyyən qaydalar daxilində əlaqələndirilmiş və eyni məlumatlara və yaxud da əlamətlərə malik olan obyektlərin toplusudur. Əgər biz şəbəkənin kompüterlərə aid isə, kompüter şəbəkələrindən danışırıqsa, bir çoxları elə fikirləşir ki, kompüter şəbəkələri yalnız kompüterlərdən ibarətdir. Amma əslində, kompüter şəbəkələri, kompüterlər, kompüterlərə qoşula bilən qurğular, həm də ki, kommunikasiya vasitələri, yəni müxtəlif əlaqə vasitələrinin toplumudur, toplusudur, yığımıdır. Kompüter şəbəkələrinin təsnifatını nəzərdən keçirməyə çalışaq. Əslində, qaçaq şəbəkələrin təsnifatı müxtəlif ədəbiyyatlardan müxtəlif cür aparır. Lakin əsas təsnifat növləri nəzərdən keçirməyə çalışacağıq. Bu təsnifat növləri hansı əlamətlərə görə aparılır? Birinci təsnifat aparılır, bizdə aparılır, əhatə etdikləri əraziyə görə. Yəni, burada adətən şəbəkələr bölürlər üç yerə. Bu, lokal şəbəkələrdir, regional şəbəkələrdir, bir də qlobal şəbəkələrdir. Bu bölgüdən əlavə olaraq bəzən korporativ şəbəkələr və yaxud da ki, bunların daxilində olan digər şəbəkələrdən, tutaq ki, məsələn, korporativ şəbəkələrlə bərabər istifadə etdikləri, tutaq ki, bədən şəbəkələri və yaxud da digər şəbəkələrdən istifadə olunur. Əhatə etdikləri əraziyə görə, böldüyümüzə görə bu şəbəkələrin hər birinin təyinatını qısaca da olsa qeyd edək. Lokal şəbəkələr çox da böyük olmayan ərazidə fəaliyyət göstərən şəbəkələrdir. Yəni, onların əhatə dairəsi çox da böyük deyil. Əslində qalsa, əhatə dairəsi şəbəkənin istifadə etdiyi texnologiyadan, texniki qurğulardan, avadanlıqlardan daha çox asılıdır. Lokal şəbəkələr bir otaq daxilində də ola bilər, bir neçə otaq daxilində də ola bilər. Lokal şəbəkə bir mərtəbədə də ola bilər, bir binada da ola bilər. Və yaxud da kampus şəbəkələr deyirlər, lokal şəbəkə yan-yana olan bir neçə binanı, bir müəssisəni də əhatə edə bilər. İkincisi regional şəbəkələrdir. Regional şəbəkələrinə bəzi vaxtı şəhər şəbəkələri də adı verirlər. Yəni, qısa düşüncü istində olan sözlərdən götürülüb, manda adlandırılır. Regional şəbəkələr regionları, rayonları, şəhər daxilində istifadə olunur. Kiçik, çox da böyük olan ölkə və yaxud da bir neçə ölkəni də birləşdirə bilər. Hal-hazırda 2002 dövrdə regional şəbəkələrə misal olaraq kabel televiziyalarını göstərmək olar. Yəni, kabel televiziyaları əslində qalsa şəbəkə internetin populyar olduğu dövrdən əvvəl də istifadə olunurdu. Lakin sonralar internetin popülyarlığını görəndən sonra bu kabel televiziyalarda rəqəmsal ötürmələrə başladılar və bununla da həmin şəbəkələrin özlərini artıq regional şəbəkə, yəni şəhər daxilində, şəhər ətrafı, qəsəbələr daxil olmaqla regional şəbəkə kimi qəbul etmək olar. Üçüncüsü isə böyük şəbəkələrdən biri qlobal şəbəkələrdir. Aydın məsələ ki, qlobal şəbəkələr bütün dünyanın əhatə etdiyi şəbəkələrdir. Yəni, əgər regional şəbəkə bir neçə lokal şəbəkəni birləşdirirsə, regional şəbəkə artıq yüzlərlə, yüz minlərlə, yüz milyonlarla olan lokal regional şəbəkələri birləşdirərək bütün dünyanı əhatə edir. Yəni, bunun barlaq nümunəsi kimi interneti misal göstərmək olar. Ötürmə mühitinə görə şəbəkələrin bir-birinə fərqləndirirlər. Bunlar simli, simsizdir. Yəni, ötürmə mühiti deyəndə fiziki mühitdən söhbət gedir. Simli şəbəkələr haqqında biz ayrıcə bu dərsimizdə danışacağıq, amma simsiz şəbəkələr haqqında biraz qeyd etmək istəyirdim. İş ondadır ki, simsiz şəbəkələrin əksəriyyətində informasiya mübadiləsinin aparılması üçün istifadə etdikləri vasitələr, yəni bunlar ola bilər infraqırmızı şüalar,
Bir de olabilir radyo dalgalar. Bir şey de geydim ki, bu şebekelerin növlerine geçsek, sizin işlerinizde tanıştı. Evveler Rus dilinde İhport, ama İngiliz dilinde de IADA deyilen şebekeler vardı ki, bu şebekeler simsi şebekelerin nümunelerinden biriydi. Düzdür, burada ötürme mesafesi çok az idi, ama her halde ötürme için istifadə olunan infraqırmızı şualarıydı. İkinci bir şəbəkə kimi bulutuzu göstərmək olar ki, bu da simsi şəbəkələrin növlərindən biridir. Daha sonra istifadə eləmək olar, yəni qəbul eləmək olar simsi şəbəkələr kimi Zigbee deyilən şəbəkələri. Qəbul eləmək olar bu şəbəkələrin içərisində ən geniş yayılmışları, istərinizin istifadə edildiyi Wi-Fi texnologiyaların, bir də ki, WiMAX texnologiyaların. Bunlar da simsi şəbəkələrin hazırki dövrdə ən çox istifadə olunan deməli, nümunələrinin ibarətdir. Simsi şəbəkələrin inkişafı hal-hazırda belə deyək ki, geniş perspektivlərə malikdir. Amerika Birləşmiş Ştatlarının informasiya texnologiyalarının öyrənilməsi, tendensiyalarının təhlili və gələcək perspektivlərinin müəyyənləşdirilməsi şirkətlərlə biri olan Gartner şirkəti var. Bu şirkətin verdiyi məlumatlara görə yaxın illərdə ümumiyyətlə simsiz şəbəkələr, simsiz şəbəkələri üstələməyə başlayacaqlar. Və onların bir çox texnologiyalarının inkişafı son illərlə bərabər gələcək 5-8 il, bəzilərinin isə 10-15 il ərzində yüksək səviyyə çatacağı gözlənilir. Belə şəbəkələrə birinci Wi-Fi-nin özünü göstərmək olar. Wi-Fi-nin hal-hazırda mövcud olan standartlarla yaxın bərabər bir neçə başqa standartlardır. Məsələn, IEEE 802.11 AX və AD deyilən texnologiyaların inkişafı gözlənilir. Birincisi, Wi-Fi 6 adlandırılır. Bu şəbəkə digər əvvəlki sələflərindən onunla fərqlənir ki, bunlar iki tezlik diapazonu istifadə edən MIMO və orta kanal tezlik diapazonu istifadə edən OFDM deyilən texnologiyaların ikisini birlikdə istifadə edəcək. Bu da imkan verəcək ki, texnologiya, yəni AX texnologiyası daha çox qoşulmaların imkan versin, bununla da şəbəkənin özünün imkanlarının artmasına kömək edəsin. İkincisi isə AD deyilən bu texnologiya, bu texnologiyanın adı adətən kommersiyatı Y-GDG-dir. Bu texnologiyanın üstünlüyü digərlərindən fərqindən ibarətdir ki, bu ötürmək üçün artıq millimetrlik dalgalardan, yəni 10-100 millimetr olan dalgalardan istifadə edilir və Y-GDG-nin də gələcəkdə inkişaf edəcəyi gözlənilir. Simsiz texnologiyaların başqa, simsiz texnologiyanın başqa növləri də var ki, onların da inkişafının gələcəyi perspektivləri müəyyənləşdirilib. Məsələn, bunlardan gələcəkdə pilotsuz avtomobillərin idarə olunması üçün istifadə edəcək V2V deyilən texnologiyanın V2X və eyni zamanda V2I deyilən iki texnologiyasının inkişafına xüsusi ümid bəslənilir. Çünki artıq dünyada pilotsuz avtomobillərdən istifadə olunması belə deyək ki, sahəsində, istiqamətində xüsusi işlər aparılır və bir çox şirkətlər pilotsuz maşınların idarə olunmasında, həm maşınla əlaqəsinin saxlanmasında, həm də maşınla nəqliyyat infrastrukturunun əlaqə saxlanmasında bu texnologiyadan istifadədən yəqin ki, yararlanacaqlar. Keçək bu hal-hazırda şəbəkələrin deməli, təsnifatının növbəti bir deməli, əlamətinə. Bu əlamət bizdə burada istifadə olunan şəbəkə texnologiyaları üçün deməli, istifadə olunan kompüterlərin hüquqlarına görədir. Əslində, şəbəkədəki kompüterlərin hüquqlarına görə təsnifatı aparanda burada daha çox bu aiddir lokal şəbəkələrə. Burada var bir rənqli şəbəkələr və yaxud da var server müştəri şəbəkələri. Bunlara deyirlər iki rənqli şəbəkələr. Bir rənqli şəbəkələri bəzi dəbətlərdə peering şəbəkələri də adlandırırlar. Çünki burada şəbəkələrdə istifadə olunan kompüterlərin hər birin peering kimi adlandırılır. Bir rənqli və server müştəri şəbəkələrinin mahiyyəti və onların istifadəsinin qaydaların haqqında nəyə qeyd edə bilərik? Qeyd edə bilərik ki, bir rənqli şəbəkələrdə kompüterlər hamısı bərabər hüquqlu olurlar. Yəni, burada server idarə edici olmur. İnformasiyanı ötürdüyü müddətdə hər bir kompüter server kimi iştirak edir. İnformasiya ötürülüb qurtardıqdan sonra şəbəkə kompüteri adi müştəri kompüter kimi fəaliyyətini göstərir. Server müştəri şəbəkələrində isə burada məsələ tamam başqa cürdür. Burada yəni xüsusi bir kompüter ayrılır. Həmin kompüter həm şəbəkəni idarə edir, həm şəbəkə resurslarını idarə edir və o server adlanan bu kompüter digərlərindən öz
texniki xarakteristikalarına göre, imkanlarına göre daha yüksek olsa, daha belə deyək, yaxşı olsa, olsa bu məsləhətə uyğun hesab edilə bilər. Server müştəri şəbəkələrinin özlərinin əksəriyyətinin quruluşunu iyerarxik, ağacvari quruluş kimi adlandırırlar. Çünki burada server digər kompüterlərin hər birini idarə etməklə bərabər, serverin özünü idarə edən də xüsusi inzibatçısının olması da tələb olunur. Kestik sonuncu bölgünü biz aparıq sürətlərinə görə. Sürətlərinə görə aparılan bu bölgüdə 3 deməli, növ şəbəkələrdən söhbət gedir. Aşağı sürətdə, hansı ki sürəti 10 megabit saniyə qədərdir. İkincisi orta sürətdə bu artıq 10-100 megabit arasındadır. Bir də yüksək sürətdə 100 megabitdən yuxarı. Gözlənilir ki, yaxın dövrdə peyk əlaqələrdən istifadə edilməklə sonuncu dediyim yüksək sürətli şəbəkələrdən əlavə olaraq yəqin ki ifrat yüksək sürətli şəbəkələrində hansı ki sürəti 1 gigabitdən yuxarı olan şəbəkələrdən istifadənin də ayrıcə növü yaradılacaq. Lokal şəbəkələrin içərisində dediyim şəbəkələrin içərisindən bir şəbəkəni də qeyd edirik ki bu şəbəkələr korporativ şəbəkələrdir. Yəni korporativ şəbəkələr əslinə qalsa bir ölkə daxilində də ola bilər, bir neçə ölkə daxilində də ola bilər. Məsələn, belə şəbəkələrdən biri Microsoft Network şəbəkəsidir ki, bu şəbəkə Microsoft'un müxtəlif ölkələrdə olan ayrı-ayrı idarələrini birləşdirir. Bizdə də, yəni bank sektorunda da və yaxud da sığorta sektorunda da belə korporativ şəbəkələrdən istifadə olunur ki, bu şəbəkələrin əsas üstünlüyü ondan ibarətdir ki, onlar öz şəbəkələrinə icazələr olmadan, kənardan girməyə icazə vermirlər, yəni imkan vermirlər. Sonra rakam şəbəkələrin nəyi təmin edir, onu nəzərdən keçək. Lokal şəbəkələr əvvəl istifadə olunması şəbəkə istifadəçilər arasında faylların mübadiləsini təmin edir. Ümumiyyətlə, şəbəkənin yaranmasının özündə qoyulan tələblərdən birincisi bir-birindən uzaqda olan kompüter istifadəçiləri arasında əlaqənin yaradılması idi. Yəni, kağız daşımaları, disk daşıyıcıları, digər yaddaş qurğularında informasiyanın daşınmasının aradan qaldırılması idi. İkinci bir tələb isə vaxtilə qurğulardan birgə istifadə və proqram təminatından birgə istifadə idi. Fikir verilsincə, bunlar da nə adlanır? Bunlar da əslində qalsa kompüterlərin ümumi resurslarından səmərəli istifadədir. Yəni, birincisi, böyük ölçülü yaddaşa malik olan kompüteri bir kompüter götürməklə, digər kompüterləri buna qoşmaqla xərcləri azalda bilər. İkinci bir tərəfdən, hər bir kompüterə bir printerin qoşulması iqtisadi tərəfdən sərfəli deyil. Ona görə də əgər şəbəkə kimi yaradılıb, lokal şəbəkə kimi yaradılıb, bütün kompüterlər eyni bir printerə qoşulsa, bu daha sərfəlidir. Bunu elə skaner kimi də qurğulara aid etmək olar. Başqa bir tərəfdən, hal-hazırda müxtəlif şirkətlərin hazırladığı tətbiqi proqramlar var və bu proqramların bir çoxları ixtisaslaşmış proqram. Yəni, onlar içərisində bir çoxları deyəndə ixtisaslaşmış proqramlar var. Ki, həmin proqramlardan istifadə daha güclü olan kompüterdə saxlanılır. Amma şəbəkənin üzvü olan hər bir digər şəbəkə üzvü, yəni lokal şəbəkənin hər bir üzvü bu proqramdan istifadədən yararlana bilər. Yəni bunlar hamısı lokal şəbəkənin təmin etdiyidir. Lokal şəbəkənin xüsusiyyətləri içərisində ötürmənin yüksək sürətli, böyük keçiricilik qabiliyyəti olmalıdır. Keçiricilik qabiliyyət deyəndə saniyə ərzində ən kəskindən keçən informasiyanın miqdarından söhbət gedir. Ümumiyyətlə qeyd edək ki, lokal şəbəkələr həm regional, həm də ki qlobal şəbəkələrin içindən də ötürmə sürətinə görə daha güclü olurlar. Belə deyək ki, qlobal şəbəkələrdə ötürmə sürətinin aşağı düşməsinə bir səbəb də ötürülən informasiyanın rəqəmsal olmayıb bir çox vaxt elektrik siqnallarla ötürülüb, sonradan qurğular vasitəsilə rəqəmsala çevrilməsi səbəbindəndir. Sonra ötürmədə səhvlərin aşağı səviyyəsidir, çünki şəbəkə özü də çox böyükdür. Şəbəkəyə qoşulmuş kompüterlərin məhdud müəyyən olunmuş müəyyən saydadır. Yəni, əslinə qalsa, lokal şəbəkələrin bu xüsusiyyəti onun çatışmalarda kimi qeyd oluna bilər ki, lokal şəbəkəyə istənilən qədər, istədiyin qədər kompüteri qoşmaq mümkün deyil. Yəni, müəyyən, təcrüz olunmuş, çox da böyük olmayan əraziyəni əhatə edir. Bir və ya bir neçə qarşılıqlı əlaqələnmiş idarə etmə mərkəzlərinə malik olmasıdır. Bu, bizim lokal şəbəkələrini istifadə edəcəyimiz, hazırki dövrdə istifadə olan lokal şəbəkələrin xüsusiyyətləridir. Biz bir rənqli şəbəkələrlə server şəbəkələr arasındakı fərqləri dedik. İndi şəbəkələrin aydındır ki, adətən olaraq sxemlər göstərilmişdir. Yəni bu sxemlərin hər ikisindən görünür ki, server şəbəkələrində mərkəzdə server durur. Bu güclü kompüter və yaxud da xüsusi qurğuda ola bilər və ətrafdan da bütün kompüterlər onlar birləşdirilmişdirlər. Ancaq bir rənqli şəbəkədə isə burada kompüterlərin arasında, yəni elə bir kompüter götürülməyib ki, o digərlərini idarə etsin. İnformasiyanın ötürülməsi vaxtı, informasiya mübadiləsi vaxtı, ixtiyari kompüter, ötürmə dövründə server, informasiyanı alan dövrdə isə adicə müştəri ola bilər. Lokal kompüter şəbəkələrinin birləşmələrinin ümumi sxemləri nəzərdə keçirək. Yəni, biz lokal şəbəkələrin bir-birindən fərqlərini sadəcə olaraq onun daxilində olan şəbəkədə iştirak edən kompüterlərə görə fərqləndirdik ki, bir rənqli, çox rənqli.
ola bilər. Yaxud da ki, iki rəngli ola bilər. Amma həmin şəbəkələr həm də bir-birinə fərqlənirlər. Nəyə görə fərqlənirlər? Şəbəkə topologiyalarına görə. Bəs şəbəkə topologiyası nədir? Şəbəkə topologiyası kompüterlərin şəbəkədə bir-biri ilə birləşmə qaydalarıdır. Topologiyalar var, bazı topologiyaları var, törəmə. Yəni, daha doğrusu, bu bazı topologiyaların əsasında yaradılmış topologiyalar. Burada göstərilmişdir, əsas topologiyalar hansıdır? Əsas topologiyalar, burada göstərilmiş topologiyalar, bunlar şin, halqavari və ulduz topologiyasıdır. Əslində qarşı şəkillərdə göstərib şin topologiyası, halqavari topologiya və bir də ulduz topologiyasıdır. Amma bunların hər üçünün, həm hibrid birləşməsindən və yaxud da onların ayrı-ayrılıqda yerləşməklə birləşməsindən əmələ gələn digər şəbəkələr də ola bilər. Bunlardan məsələn ağacvari topologiya. Qeyd etmək istəyirəm ki, təkcə ləqəli şəbəkələr deyildir, internetin özü də ağacvari struktura malikdir. Yəni, burada hər yuxarıki səviyyə, aşağıki səviyyə üçün server sayılır, hər aşağıki səviyyə, yuxarıki səviyyə üçün isə klient. Amma öz növbəsində üçüncü səviyyə, ikinci səviyyə üçün artıq klient olur, ikinci səviyyə üçün, üçüncü səviyyə üçün, aydın məsələ ki, server olacaq. Bir də var tam əlaqalı şəbəkələr, bu şəbəkələrin düzdür, idarə edilməsi çətin də olsa, amma belə şəbəkələrdən istifadə eləmək mümkündür. Bir də torbari dediyimiz şəbəkələr, deyək dedik ki, yəni bu ola bilər ki, ayrı-ayrı segmentlər müxtəlif verilmiş topologiyalar əsasını yaradılsın. Lakin bunların birləşməsi nəticəsində alınan son şəbəkə isə bizdə olur, torvar və yaxud da ki, meş şəbəkədə deyirlər. İndi bu topologiyaların hər birinin xüsusiyyətlərini nəzərdən keçirək. Bunların üstünlüklərini, çatılmaz cəhətlərini deyək. Şin şəbəkəsi adətən bir kabelə, yəni bir trafikə, bir şinə qoşulmuş kompüterlərdir. Bu sxematik olaraq bu cür, ya bu cür göstərmək olar. Buna bəzi vaxtı xətti topologiyada deyilir. Üstünlüklər nədən ibarətdir? Bu cür şəbəkələrin quraşdırılması və bunlara çəkilən maliyyə xərcləri azdır. Yəni, quraşdırılması da asandır. İkinci bir tərəfdən, şəbəkə kompüterlərinin biri sıradan əgər çıxırsa, o biri kompüterlərin işinə bu təsir göstərmir. Buradan belə bir nəticəyə gəlmək olar ki, şin topologiyalı şəbəkələrdə istənilən şəxs hansısa kompüteri söndürüb şəbəkədə işdən çıxa bilər və yaxud da şəbəkəyə hər hansı kompüterin daxil edilməsi elə böyük problem ümumilə gətirmir. Amma şəbəkənin çatışmayan cəhətləri də var. Birinci cəhətlər ondan ibarətdir ki, vaxt anında, götürülmüş hər hansı vaxt anında yalnız şəbəkədə bir kompüter informasiyanı ötürə bilər. İkinci bir tərəfdən, kompüter şəbəkəsində olan bütün şəbəkələr işlək vəziyyətdə olmalıdır. Çünki əvvəlcədən hansı kompüterin məlumat göndərəcəyi və hansı kompüterin məlumat alacağı məlum deyil. Sonra kabeldəki nasazlıq, yəni bizim dediyimiz trafikdəki şində olan nasazlıq avtomatik olaraq şəbəkənin özünün işini dayandırır. Sonra şəbəkə kompüterlərinin sayı çox olduqda şəbəkə yavaş işləyir. Bu aydın məsələdir ki, burada prinsip nə cür gedir? Yəni, əgər şəbəkənin informasiya ötürülməsini gitsək, ötürülən informasiyanın miqdarını iyi götürsək, hər bir kompüterə çatan məlumat iyi bölünsün en şəkilindədir. Yəni, kompüterə çatan məlumatdan söhbət gedirsə. Buradan da görülür ki, enin sayı, kompüterlərin sayı artıqsa, artıq alınan məlumatların sayı, daha doğrusu sürəti aşağı düşür. Sonra bir şey də qeyd edək ki, şin topologiyasında olan, topologiyasında da çatışmanın zəhətlərinə bir şey də aid edilmək olar ki, burada əgər kompüterlərdən şəbəkəyə daxil olan, şəbəkəyə daxil olan kompüterlərin ikisindən, yəni tutaq ki, birinci kompüterlə, dördüncü kompüterdən eyni zamanda şinə məlumat ötürülürsə, avtomatik olaraq toqquşma baş verir. Toqquşmaların, kolliziyaların baş verməsi isə şəbəkə işinin dayanması ilə nəticələnir. İkinci bizim dediyimiz, deməli, bazı topologiyalarından biri halqavari və yaxud da halqa topologiyasıdır. Bəzi evlərdə də buna üzük topologiyası da deyilir. Halqavari topologiyada kompüterlər bir-birinə çevrə üzrə birləşdirirlər. Bu hər iki sxemdə yuxarıda burada göstərilmişdi. Yəni birinci halda da, ikinci halda da göstərilmişdi. Bu da kompüterlərin məlumat ötürülür adətən saat əqrəbi istiqamətində. Ardıcıl olaraq bütün kompüterlərə məlumat keçir. Məlumatların ötürülməsində xüsusi informasiya, belə deyək, paketlərindən istifadə olunur və informasiyanın paketinin hər birinin başlığında informasiyanın hansı kompüterə ötürüldüyü haqqında məlumat olur. Yəni, informasiya mübadiləsi belə gedir ki, birinci kompüterdən əgər üçüncü kompüterə məlumat göndərilibsə, birinci kompüter, ikinci kompüter başlığı yoxluyor, məlumat ona aid deyilsə, məlumatı ötürür üçüncüyə. Üçüncü kompüter məlumatı aldıqda, başlıqda olan məlumatı əsasında, informasiya əsasında artıq anlayır ki, məlumat onun üçündür, öz məlumatını götürür. Əgər ola bilər ki, birinci kompüteri üçüncü kompüterə, ikinci kompüteri isə beşinci kompüterə məlumat göndərir. Yenə proses eyni gedir. Birinci kompüterin keçən məlumatı ikinci kompüter aldıqdan sonra məlumatın başlığı yoxlanılır. Əgər başlıqda
ikinci kompüter üçün məlumatın olduğu haqqında heç bir məlumat yoxdursa, avtomatik olarak keçilir, bura məlumat əlavə olunur. Yəni 5-ci kompüterə göndəriləcək məlumat və onun haqqında informasiya başlığa əlavə olunur. Qalan proses analoji olarak gedir. 3-cü kompüter müəyyənləşdirir ki, 1-ci kompüter ona məlumat götürüb, məlumatı alır və 5-ci kompüterə məlumat bloku çatdıqda isə bu müəyyən edir ki, 2-ci kompüterdə buna məlumat göndərir. Bu cür şəbəkənin üstünlükləri nəyi qeyd etmək olar üstünlükləri kimi? Biz bir yaxşı ki, əvvəlki deməli, Şin şəbəkəsində bir şeydə nəzərdə saxlayaq ki, Şin şəbəkəsinin şəbəkəsində şəbəkə uzluqları, yəni Şinin uzluqları boş olduğundan, bu uzluqlar boş olduqdan buradan siqnallar qaytarılmağa başlayır. Həmin şualanan, qaytarılan siqnallar isə ümumi şəbəkənin işinə mani olur. Bunu aradan qaldırmaqdan ötürü, bax, bu uzluqların hər birində terminator deyilən xüsusi qurğular quraşdırılır. Bu terminatorun vəzifəsi ondan ibarətdir ki, şəbəkənin şini və yaxud da ki, trafikin uzlarında olan həmin qaytarılan siqnalları uçsun ki, bu şəbəkənin ümumi işinə maniyyət törətməsin. Halqavari şəbəkədə bu qurğunun qoyulmasına heç bir, belə deyək ki, lüzum yoxdur. Ona görə ki, halqavari şəbəkənin bütün kompüterləri bir çevrəcə birləşdirilənə görə çevrə qapanır və burada aydın məsələdir ki, hansısa siqnalların qaytarılmasına söz gedə bilməz. İkinci tərəfdən, burada hər bir kompüter yalnız özündən əvvəlki və özündən sonrakı kompüterlə, yəni ixtiyari götürülən kompüter, özündən əvvəlki və özündən sonrakı kompüterlərlə əlaqəlidir. Bu da kompüterlərin üzərinə güc düşməni azaldır. Sonra hər bir kompüter növbəti kompüterə aldığı informasiyanı gücləndirərək göndərir. Amma çatışmayan cəhətləri də var. İş ondadır ki, biz burada göstərdiyimiz kompüterlər sadəcə olaraq bir ranklı kompüter şəbəkəsi kimi birləşdirilmişdir. Amma qeyd edək ki, halqavari topologiyalı elə şəbəkələr var ki, biz sonunda dərsin sonunda yəqin texnologiyalara baxanda bunu qeyd edəcəyik ki, FDDI deyilən xüsusi şəbəkə texnologiyası və yaxud da arxitekturası var ki, bu FDDI deyilən texnologiyada artıq istifadə olunur burada, həm də serverdən istifadə olunur. Eyni zamanda istifadə olunan əlaqə vasitələri də hazırda göstərilən skrindəki əlaqə vasitələrindən biraz fərqləndirilir. Çatışmazlıqları nədən ibarətdir? Aydın məsələdir ki, əgər halqadan söhbət gedirsə, çevrədən söhbət gedirsə, naqirdə və yaxud da ki, kompüterlərin hər hansı birində nasazlığın meydana gəlməsi şəbəkə işini dayandırır. Çünki əvvəlki kompüterdən alınan məlumat növbəti kompüterlə ötürə bilmir. Bu da halqavari topologiyaların çatışmazlıqlarından biridir. Hal-hazırda ən geniş istifadə olunan topologiya ulduz topologiyasıdır. Yəni, burada şəbəkənin bütün kompüterləri, skrimlərdən də göründüyü kimi, şəbəkə mərkəzində duran mərkəzi qovşaq adlanan qurğuya birləşdirilir. Bu qurğu hub-da ola bilər, bu switch-də ola bilər, bu xüsusi kompüterdə ola bilər. Yəni, hər bir kompüter buna birləşdirdikdən sonra, buna söhbət kommutatorda deyirlər, informasiya mübadiləsi belə deyək ki, mərkəzi qovşaq vasitəsilə həyata keçirilir. Yəni, əgər kompüterin birindən digərinə məlumat göndərilirsə, əvvəl məlumat daxil olur mərkəzi qovşağa, daha sonra o bir kompüterə gedir. Üstünlüklər nədən ibarətdir? Bu cür şəbəkələr mərkəzləşdirilib, yəni bunlarda idarə etmə mərkəzləşdirilmiş şəkillərdir. Yəni, burada demək olar ki, informasiyanın toqquşması şin topologiyalarında olduğu kimi, və yaxud da ki, halqavari topologiyalarda olduğu kimi sıradan çıxma ilə, kompüterin birinin sıradan çıxması ilə digərlərin işlənməsi deməli, probleminə rast gəlmək olmur. Yəni, burada ixtiyari kompüterin işə salınması, şəbəkəyə qoşulması və yaxud da kompüterin işinin dayandırılması, şəbəkədən çıxması ümumi şəbəkə işinə heç bir təsir göstərmir. Sonra çatışmayan cəhətlərini qeyd edək. Aydın məsələdir ki, bütün işi, yəni şəbəkənin işin, resursların paylanmasının, əlaqələndirmə işin, əgər mərkəzi qovşaq yerinə yetirirsə, serverin, yəni mərkəzi qovşağın işdən çıxması şəbəkənin işini dayandıracaq. Böyük şəbəkələr üçün kabel sərfiyyatı hiss olunan dərəcədə artır. Aydın məsələdir ki, əgər şəbəkə nə qədər böyük həcmli yer əhatə edirsə, o qədər də, yəni həmin, deməli, kompüterlərin əlaqələndirməsi üçün şəbəkə lazımdır. İndi fərz edək ki, bir otaqda 10 kompüteri bir hubdan keçərək birləşdirmək lazımdırsa, aydın məsələdir ki, bu kompüterlərin hər birinə ayrı-ayrı da kabel çəkilməlidir. Amma şin topologiyası olduqda isə bu tələb olunmurdu. Yəni, bu da ulduz topologiyalarının çatışmazlığı kimi qeyd etmək olar. Şəbəkələrin qurulması, biz dedik ki, yalnız kompüterlərdən və yalnız belə deyək ki, kompüterlərin içərisində olan informasiyadan asılı deyil. Şəbəkənin yaradılması üçün həm aparat təminatı lazımdır, həm də proqram təminatı. Əvvələ, qısaca olaraq qeyd edək ki, proqram təminatı deyəndə şəbəkə əməliyyat sistemlərindən söhbət gedir. Bu, biz proqram təminatında əvvəlki, deyək ki, fənlərdə, iqtisadi, informatika dərsindəki içində sizə məlumat veriblər ki, bu şəbəkə əməliyyat sistemləri
Həm şəbəkəni idarə edir, həm şəbəkə resurslarını idarə edir. Əgər şəbəkəni idarə edirsə, deməli şəbəkədə informasiyanın paylanmasının, o resurslara göndərilməsinin, alınmasının, qurğuların işçi vəziyyətdə olub olmasının və yaxud da şəbəkənin özünə daxil olmaların, icazəsiz daxil olmaların, müdaxilələrin mövcud olub olması haqqında məlumatları və s. müəyyənləşdirə bilir. Amma şəbəkənin özünün qurulması üçün aparat təminatı, yəni qurğuların təminatı da xüsusi rol oynamalıdır. Əvvəlcə qeyd etmək lazımdır ki, şəbəkənin növündən asılı olmayaraq, hansı şəbəkədə işləyirsən işlə, komputerlərin hər birində mütləq şəbəkə kartı olmalıdır. İndi bəzi vaxt şəbəkə kartın şəbəkə adapteri adlandırırlar, LAN kartı adlandırırlar, yəni fərqi yoxdur. Şəbəkə kartı komputerdə olmalıdır ki, o şəbəkəyə qoşula bilsin. Digər tərəfdən. Komputer şəbəkələrinin, yəni simli şəbəkələrdən söhbət gedirsə, biz dedik ki, simli şəbəkələrdə kabellərdən istifadə olunmur. Adından göründüyü kimi burada istifadə olunurdu infraqırmızı şüalardan, burada istifadə olunurdu radio dalğalardan. Simli şəbəkələrdə isə istifadə olunur kabellərdən. Bu kabellər əslində qalsa 3 böyük qrupa bölünür. Bunlar kabellərin tiplərinə gəlsək, birinci tipi deməli kabellərin bizdə koaksial kabellərdir. İkincisi burulmuş güclü kabellərdir. Üçüncü tipi isə optik lifli kabellərdir. Birinci tabi kabellərdən, koaksial kabellərdən danışdıqda bu kabellər indiki lokal şəbəkələrdə demək olar ki, istifadə olunmur. Belə ki, bu kabellərin həm ötürmə, belə deyək, imkanları eyni zamanda genişləndirmə imkanları da çox azdır. Koaksial kabellərin tipik nümayəndəsi televizorlarda istifadə olunan adi antenna kabelini göstərmək olur. Bu kabellərin də iki növü olur. Bunlardan biri deməli nazik kabellər, o birisə qalın koaksial kabellərdir. Kabelin quruluşu şəkildə verilib, yəni bunun üzərində qoruyucu hissələr olmaqla mərkəzində əsas məftul olur. İkinci burulmuş cütlü kabellərdir ki, hansı ki indi daha geniş istifadə olunur. Bunlara bəzi vaxtda izonet kabellər də deyilir. Bu kabellərin də özləri yəni burulmuş cütlü deyəndə fikir verirsiniz ki, kabel daxilində 4 cüt var və hər cütdə də 2 bir-birinə sarılmış İki birbirine vurularak düzeldirilmiş kabeller var. Belə kabellerin, vurmuş cütlü kabellerin en sade nümunesi telefon kabellerini göstermek olur. Burada indi istifadə olan kabellerin əsasında 4 cüt, yəni 8 nagirdən istifadə olunur. Bu kabellerin de iki növü var. Bu növlərin birine deyirlər aşağıda yazdığımız gibi ekranlaştırılmış, diğerine deyirlər ekranlaştırılmamış. Ekranlaştırılmış ve ekranlaştırılmamış kabellerin birbirinden fərqi nədən ibarətdir? İş ondadır ki, ekranlaşdırılmış kabellərdə, yəni burulmuş cütlü kabellərdə cütlər arasında xüsusi deməli, qatdan, falqadan və yaxud da ki, xüsusi materialdan istifadə olunur. Bu da bir cütlükdə olan informasiya siqnallarının digərinə mani olmasının qarşısını alır. Və ona görə də söhbət belə qeyd olunur ki, ekranlaşdırılmış kabellərdən adətən çöl şəraitində daha çox istifadə olunur. Amma ekranlaşdırılmamış kabellərdən söhbət gedirsə, ekranlaşdırılmamış kabellərdə artıq cütlər arasında bizim dediyimiz həmin faliqa və yaxud da ki, həmin xüsusi qat olmur. Və aydın məsələdir ki, buradan da görünür ki, ekranlaşdırılmış kabellər ekranlaşdırılmamış kabellərdən öz qiymətlərinə görə də fərqlənilir. Üçüncü tip kabellərdir. Bu kabellərdən istifadə olunan optik lifli kabellərdir. Optik lifli kabellər əvvəldə göstərilən iki tip kabelin hər ikisindən fərqlənir. Nə ilə fərqlənir? Bunların ikisində də, yəni həm birinci tip, koaksial tipli kabellərdə, həm burulmuş cütlü kabellərdə informasiyanın ötürülməsi üçün istifadə olunur metal naqillərdən. Yəni bu mis, alüminium ola bilər. Eyni zamanda informasiya ötürülür elektrik siqnalları ilə. Və elektrik siqnalları ilə ötürülməsinə görə də əgər gələn məlumatın kompüterdə işləməsi üçün əksəriyyətimiz bunu bilirik və biz də bu dərsimizdə də qeyd edəcəyik qurğuların içərisində kompüterdə gələn alınan məlumatın işlənməsinin təmin olunması üçün xüsusi qurğulardan, modemlərdən istifadə olunur. Amma bir də var üçüncü bizim indicə qeyd etdiyimiz optik lifli kabellər. Bu kabellərin daxilində ötürmək üçün artıq metal naqillərdən yox şüşə liflərdən istifadə olunur. Və şüşə liflərdən istifadə olunduğuna görə də burada əvvəlki göstərən koaksial və burulmuş cütlü kabellərdən fərqli olaraq informasiyanın ötürülməsi vasitəsi elektrik siqnalları yox şualardır. Göründüyü kimi şuanın sürəti elektrik siqnalının sürətindən daha böyük olduğuna görə deməli optik lifli kabellərdə informasiyanın ötürülməsi daha sürətlə həyata keçirilir. Lakin optik lifli kabellərlə işləmək
əvvəlki tipi göstərilən, tipli göstərilən koaksial və vurulmuş tipli kabellərlə işləməkdən daha çətindir. Bunlarla biraz ehtiyatlı işləmək lazımdır. Çünki əgər şüşə liftdə sadəcə olaraq kiçik bir çat əmələ gələrsə, bu informasiya itirilməsinə, eyni zamanda da informasiya ötürülməsi sürətinin aşağı düşməsinə səbəb olacaq. Optik lifli kabellərdən adətən trafiklərin uzun məsafələrə informasiya ötürülməsi kabelləri kimi istifadə olunur. Aydın məsələdir ki, digər kabellərdən bunların qiyməti də biraz baha hesab olunur. Bu başdan qeyd edək ki, hər üç kabellər, yəni koaksial vurulmuş cütlü və optik lifli kabellərin hər birindən istifadə edərkən, yəni şəbəkənin qurulmasında bunlardan istifadə olunursa, onların bir-birindən istifadə olunan qurğularına görə də fərqlənirlər. Bunlar, məsələn, əlaqələndiricilərdir, tutaq ki, məsələn, birləşdiricini göstərəcək konnektorlardır və yaxud da ki, başqa qurğulardır ki, bunlar bir-birindən fərqlənirlər. Kompüter şəbəkələrinin qurulmasında istifadə olunan qurğulara keçək. Bu qurğuları iki hissiyə şərti olaraq bölək. Biri var şəbəkənin, bir şəbəkənin özünün qurulmasında istifadə olunan qurğulara. Bir digərlərini isə öyrədək ki, şəbəkə, belə deyək ki, ayrı-ayrı şəbəkələrin və yaxud da şəbəkə segmentlərinin əlaqələndirilməsinə. Segment dedikdə belə fərz edək ki, məsələn, bizim universitetin bir korpusunda qurulmuş şəbəkə ilə o bir korpusunda olan şəbəkəni birləşdirmək. Əslində qalsa, hər bir korpusda olan şəbəkəni bir segment saymaq olar. Ümumi universitet şəbəkəsinin segmentləri saymaq olar. Əvvəl baxaq şəbəkənin, yəni götürülmüş ixtiyari şəbəkənin özünün qurulmasında istifadə olunan qurğulara. Bunlardan biri adətən koaksial kabellə vaxtı ilə qurulan şəbəkələrdə istifadə olunurdu. Buna deyilirdi transceiver. Transceiver, yəni əgər kompüter şəbəkəsinin qurulmasında yoğun koaksial kabeldən, çünki biz koaksial kabelin növlərini dedik ki, nazik, incə və bir də ya nazik, ya incə, ya da ki, bir də qalın koaksial kabellər deyirlər. Qalın koaksial kabellərdən istifadə olunursa, onda dediyək ki, hər bir kompüterin daxilində mütləq şəbəkə adapter olmalıdır. Və o şəbəkə adapterinin içərisində isə, yəni bir hissəsi kimi də qəbul olunur transceiver. Yəni transceiver başqa sözlə informasiyanın, şəbəkənin kompüterə qoşulması üçün istifadə olunur. Bizdə qurulan bu Laqar şəbəkələrin hər birinin, biz onların belə deyək ki, məhdudiyyətlərinin bəzilərini, çatışmayan cəhətlərini dedik. Lakin başqa tərəfdən bir şey də nəzər almaq lazımdır ki, Laqar şəbəkələrin özlərinin də əhatə elədikləri ərazi, biz dərsin əvvəlində mən qeyd elədim ki, əslində qalsa həmin şəbəkənin istifadə elədiyi texniki qurğulardan, texnologiyalardan asılıdır. Ona görə də bir texnologiyanın əhatə elədiyi ərazi o birindən fərqlənir. Məsələn, nümunələrdən biri kimi deyə bilərəm ki, ilk vaxtlar internet texnologiyası ilə yaradılan, lap əvvəllər yaradılan, şəbəkələrdən, sinir şəbəkələrdən belə bir şəbəkə, belə deyək ki, növü var idi. Bunlara deyirdilər Ethernet. On, base 2. Bu cür texnologiya, bu cür arxitekturiya malik olan şəbəkələrdə şəbəkə uzunluğu 185 metrdən çox ola bilməzdir. Yəni, əhatə dairəsi bundan çox ola bilməzdir. Və eyni zamanda burada olan kompüterlərin sayı isə 30 kompüterdən çox olan bəzi. Onda belə sual meydana gəlir ki, fərz edək ki, biz bu texnologiyadan istifadə eləmişik, mən bunu misal üçün deyirəm. Və gəlib bizim kompüterlərimiz sayı 30, yox 30 deyirdi. Və yaxud da ki, kompüterlərimiz sayı 30-dan az da olsa, tutaq ki, 25 kompüterimiz var, 24-cü kompüterdən sonra 25-ci kompüterə qədər olan məsafə elə bir məsafədir ki, həmin məsafə bu verilən məsafədən sıxır, hüduddan sıxır. Onda belə çıxır ki, biz bir kompüterin Laqar şəbəkəyə qurulması, qoşulması üçün ayrıca bir şəbəkədə qurmalıyıq. Xeyr, bu da nəzərə alınır. Və burada göstərilən qurğulardan biri, bax bu repeater dediyimiz, təkrarlayıcı dediyimiz, daha doğrusu, Rusçada buna powtoriter deyirlər, bu qurğudan istifadə edərək, bax bu qurğudan istifadə edərək, biz şəbəkəni uzada bilərik. Yəni, uzadaq bilərik deyəndə uzatmaq sözü əslində qalsa dırnaq arasında uzatmaq deməkdir. Yəni, kompüteri, o 25-ci kompüterimizi ümumi qurulmuş, bu texnologiya qurulmuş kompüterə əlavə edə bilərik. Lakin bu demək deyir ki, biz elə repeaterdən istifadə edib, təkrarlıqdan istifadə edib, şəbəkəni sonra 26-cı kompüteri, sonra 27-ci kompüteri və başqa kompüterlərdə qoşa bilərik. Xeyr. Çünki hər dəfə qurğudan istifadə etdikdə, qurğunun texniki xarakteristikaları yuxarı olsa da, olmasa da, informasiya sürətinin və keçiricilik qabiliyyətinin aşağı düşməsi
baş verir ki, bu da informasiyanın, yəni mübadilə sürətinin ümumilikdə çalışmasına səbəb olur. Sonra, aydın məsələdir ki, şəbəkə adapterlərinin nazik kabellərlə birləşdirmək üçün istifadə olunan konnektorlar vardır. Mən burada yalnız, belə deyək ki, koaksial kabel üçün istifadə olunan konnektorları vermişəm. Əslində, koaksial kabellərinin istifadə olunan vaxtilə ən məşhur belə konnektorlardan birinin adı vampir konnektorlar deyirlər. Yəni, bu konnektorlar imkan verirdi ki, kabeli kəsmədən, yəni əslində qalsa əsas kabeli kəsmədən, şin kabeli kəsmədən, sadəcə olaraq həmin vampirin dişi vasitəsi ilə mübadiləni təmin edəmək olsun. Amma dedik ki, koaksial kabeldən istifadə, indiki kompüterlərdə az istifadə olunur. Ona görə də, da demək olar ki, istifadə olunur. Ona görə də bulunmuş cürdü kabellərdə və optik kabellərində özlərinin, özlərinə uyğun gələn konnektorları, yəni əlaqələndiriciləri var. Yəni artıq optik lifli kabellərlə vurulmuş cütlü kabellərin konnektorları demək olar ki, bir-birindən tamamilə fərqlənir. Çünki birində istifadə olunan şüşə liflərdir, o birində istifadə olunan metal naqillərdir. Sonra hamımızın çox yaxşı tanıdığımız və adətən əksəriyyətimizin istifadə etdiyimiz qurğulardan biri modemdir. Modemin vəzifəsi nədən ibarətdir? Bir çoxlar bir əfkərləşir ki, modem deyən ki, modem internetə qoşulmaq üçün olan qurğudur. Əslində qalsa modem telefona qoşulmaq üçün olan qurğudur. Yəni internet xidmətdir. İnternet xidmət olduğu üçün xidmətə qoşulmaqdan əvvəl biz gərək şəbəkəyə qoşulaq. Modem sözünün özünün də elə adı da modemin adı qurğu haqqında bir çox məlumat verir. Belə ki, əgər modem sözünü götürsək, birinci hissəsi bu hissəsi modulyasiya, ikinci hissəsi demodulyasiya sözlərindən götürülür və birləşdirilir. Bu o deməkdir ki, xətlə gələn məlumat, yəni şəbəkənin kabellə gələn, kompüterə gələn məlumat elektrik siqnalları ilə verilir. Aydın məsələdir ki, kompüter rəqəmsal siqnallarla işləyir. Başqa sözlə desək, kabellə gələn siqnallar analog siqnallarıdır, amma kompüter diskret siqnallarla işləyir. Modemin vəzifəsi həmin siqnalları modulyasiya etməkdir. Yəni xəttə gələn, şəbəkə xəttində, kabeldə gələn siqnalları kompüterin işləyə biləcəyi formaya, rəqəmsala çevirməkdir. Amma prosesin əks tərəfi də var. Kompüterdə işləyən şəxs özünün tərtib etdiyi, yaratdığı məlumatları şəbəkə vasitəsilə göndərmək istəyir. Amma kompüterdə yaradılan məlumatlar rəqəmsal koddadır. Rəqəmsal koddan şəbəkə xətti ilə göndərməkdən ötürü bu elektrik siqnalları şəklində olmalıdır. Deməli, demodulyasiya söhbəti baş verir. Yəni, kompüterdə yazılmış, kompüterdə hazırlanmış, tərtib olunmuş rəqəmsal kodlarda olan informasiya elektrik siqnallarına çevrilərək bu qurğu vasitəsilə, yəni modem vasitəsilə verilir, ara verilir bizim şəbəkənin xəttinə və göndərilir. Mən başdan bir şey də qeyd etmək istəyirəm ki, biz çox vaxtı simsiz şəbəkələrdə istifadə olunan, Wi-Fi-da istifadə olunan qurğunu da biz Wi-Fi modem adlandırırıq, amma iş ondadır ki, iş prinsipində fərq var. İngilis dilində qurğunu yəqin ki, bilirsiniz ki, adı X-Point-dir. Yəni, bu əslində qalsa daxil olma nöqtəsidir. Yəni, bu nəyinsə çevrilməsi ilə yox, biz öz siqnallarımızla ora daxil olmanı təmin edir. Yəni, bunu da yadda saxlamaq lazımdır. Sonra terminal haqqında biz artıq əvvəldə danışdıq. Biz dedik ki, əgər bizim topologiyamız, yəni istifadə elədiyimiz kompüterlərin birləşmə sxemi, əgər şin topologiyasıdırsa, həmin şin topologiyasında şinin, yəni kabelin uzları açıq olduğundan, bura müəyyən siqnalları geri qaytarır. Geri qaytarılan həmin siqnallar şəbəkənin ümumi işinə mane olur. Və o mane olmasın deyə biz ora terminatorlar yerləşdiririk ki, bunlar həmin siqnalları udurlar. Yəni belə deyək ki, bu bəzi vaxt siqnalın uduzucu rolunu oynayan rezistor kimi də adlandırılır. Sonra başqa bir qurğu var, bu qurğu hub deyirlər. Hub yəni birdən çox şəbəkə qurğularını birləşdirən qurğudur. Yəni, ulduz topologiyada şəbəkə düyünlərini birləşdirməyə imkan verir. Biz bir axt dedik ki, əvvəldə göstərəndə, ulduz topologiyasında biz göstərdik ki, topologiyada mərkəzdə bir qurğu dayanır və bu qurğu bizdə mərkəzi qovşaqdır və mən burada qeyd etdim ki, fikrimizsiz burada da yazılıb ki, bu hub ola bilər, bu switch ola bilər, bu kommutator ola bilər. Bəzi vaxtı bunu Rus devletlərində adətən konsentrator da adlandırırlar, mərkəzi qovşaq kimi də adlandırırlar. Yəni bu adətən connector hub-un vəzifəsi informasiyanı kompüterlərə bölməkdən, göndərməkdən ibarətdir. Düzdür, bunun funksiyasına oxşar funksiyası olan başqa bir qurğu da var. İndi həmin qurğu da haqqında da danışacağıq. Amma bunların fərqi ondan ibarətdir ki,
adətən HAB-a birləşmiş kompüterlərə informasiya ötürüldükdə kompüterin sayı artdıqca informasiyanın mübadilə sürəti aşağı düşür. Amma başqa bir qurğu var. O qurğulardan biri hal-hazırda burada göstərilib. Bizdə aşağıda SIC çevirici göstərilib ki, bu da informasiyanın bölüşdürülməsi üçün istifadə olunur. Lakin bu qurğu biraz gücləndirib siqnalları verdiyinə görə switchlə qoşulmuş kompüterlərin arasında deməli belə problemlər meydana gəlmir. İndi biz nəyə görə bu qurğularla indi əvvəldə dediyimiz qurğuların fərqləndirdik. Buna da baxaq. Bu dediyimiz qurğuların əksəriyyəti demək olar ki bir şəbəkə daxilində istifadə olunur. Amma bizdə başqa bir şey demələ gəlir, başqa bir problem, daha doğrusu başqa bir belə deyək ki, məsələnin həlli, tapşırıq vəzifənin həlli də qarşımızda durur. Biz yalnız bir şəbəkə yox, bir neçə şəbəkəni də əlaqələndirə bilərik. Yəni, eyni mərtəbədə, müxtəlif otaqlarda lokal şəbəkələri varsa, bu şəbəkələri bir-birinə əlaqələndirə bilərik. Adi müəssisəni götürək, yəni iqtisadiyyatın, ixtiyari müəssisənin və ya təşkilatın idarə olunmasında iqtisadi baxımından indi deyəcəyimiz daha çox əhəmiyyətə malikdir. Və biz hələ əvvəlki dərslərimizdə demişdik ki, informasiya texnologiyaları, informasiya sistemləri haqqında danışılanda dedik ki, informasiya texnologiyalarının iki növü var. Biri var emal texnologiyaları, bir də var emal texnologiyalarından, bir də var verilənlərin istifadə emal texnologiyalarında idarə etmədən söhbət edir. İnformasiya sistemlərini idarə etmədə istifadə olunan informasiya sistemləri var. İndi əgər hər hansı müəssisə varsa, müəssisənin müxtəlif şöbələri var. Adi, sadə müəssisəni götürsə, bunun kadrlar şöbəsi var, bunun mühasibatlığı var. Bunun ümumi şöbəsi var, bunun rəhbərlik var, vəsairə təminat şöbəsi var, tədarik şöbəsi var, satış şöbəsi var vəsairə. Bunların hər birində daxildə, yəni bir tutaq ki, mühasibatlıqda 5-10 vəsairə işçi işləyirsə, bunlar lokal şəbəkəyə birləşmək, birləşdirsək daha yaxşı olar və nə səbəbdən yaxşı olar? Çünki ixtiyari müəssisə haqqında və yaxud da ki, ayrı-ayrı şöbələrdə olan məlumatların birgə istifadəsində imkan yaranır. Amma aydın məsələdir ki, hər bir şöbənin digər şöbəsinə əlaqəsi olmalıdır. Tutaq ki, məsələn, kadrlar şöbəsi ilə mühasibat çoxluğun əlaqəsi yaranmalıdır. Deməli, onda belə çıxır ki, iki lokal şəbəkə bir-birinə əlaqələndirilməlidir. Bu lokal şəbəkələrin də əlaqələndirilməsi üçün, yəni bunları bir ayrıcə lokal şəbəkədə, hamısını bir şəbəkədə birləşdirmək, belə deyək ki, həm texniki baxımdan, həm də istifadə baxımdan sərfəli deyil. Çünki biz bir haqda dedik ki, lokal şəbəkələrin özlərində də kompüterlərin sayı artdıqsa, o şəbəkələrin özlərində müəyyən problemlər əmələ gəlir. Yəni bu həm sürət baxımından, həm istifadə baxımından, həm təhlükəsizliyin gözlənilməsi baxımından problemlər yaradır. Ona görə də hər hansı iki şəbəkənin və yaxud da iki segmentin birləşdirilməsi üçün xüsusi qurğulardan istifadə edilir. Bu qurğulardan birincisi körpüdür. Yəni bax burada da göstərilib körpü. Yəni körpü adından gördüyü kimi iki şəbəkəni birləşdirir. Amma körpü o şəbəkələri birləşdirir ki, onların arxitekturaları, texnologiyaları, onların istifadə etdikləri protokollar eyni qalsın. Haşidin qırağı çıxıb onu deyəcəm ki, biz arxitekturalarından sonra tanış olacaq. Protokol dedikdə, şəbəkə protokolu şəbəkədə informasiya mübadiləsinin qaydaları toplumundan söhbət edir, yığımından söhbət edir. Yəni, internet şəbəkəsi haqqında sonraki dərslərimizdə keçəndə biz şəbəkədə, yəni qlobal şəbəkənin bir növü olan internetdə informasiya mübadiləsində istifadə olunan ünvanlardır, protokollardır. Bu protokolların hər birinin təyinatıdır. Bunlar haqqında məlumat verəcəyik. Hələlik yada saxlamaq lazımdır ki, yəni protokol dedikdə, burada protokol adı çəkilirsə, bu sadəcə olaraq informasiya mübadiləsinin aparılmasının qayda və qanunlarının toplusudur. Körpü bunları eyni olan şəbəkələrdə istifadə olunur. Və biz qeyd elədik ki, yalnız iki şəbəkədə. Amma başqa bir problem də əmələ gəlir ki, bəs yaxşı şəbəkələrin sayı çox olarsa, həmin şəbəkələri birləşdirmək üçün körpüdən yox, başqa qurğudan, yəni iki körpüdən istifadə olunacaq. Xeyr. Onda istifadə olunur, xüsusi bir qurğu var, qurğu operator deyirlər, yəni marşrutlaşdırıcıdan istifadə olunur. Marşrutlaşdırıcı kimi biz adi kompüterdən istifadə edə bilərik, lakin kompüterin özündə gərək xüsusi proqram olsun. Yəni o proqram gələn hansı əlamətə görədimi, siqnala görədimi, istifadəsi adına görədimi və yaxud da ki, inzibatçının adına görədimi müəyyən edir ki, məlumat haradan alınır və harada ötürülməlidir. Eyni zamanda artıq həm Reuter-də marşrutlaşdırıcıdan, həm də körpüdən ayrı-ayrı istifadə eləmək hesablanıb ki, çox da sərf eləmir. Buna görə də hal-hazırda Bridge Reuter deyilən xüsusi qurğulardan istifadə edirlər ki, bu qurğu hər ikisini yerinə yetirir. Yəni, şəbəkələr arasındakı fərz edək ki, 3 götürülən ayrı-ayrı 3 deməli, segmentdən və yaxud da şəbəkədən 3 şəbəkədən
İkisi arasındaki deməli, informasiya mübadiləsi daha tez-tez yerinə yetirilir. Üçüncü arasında, birinciden üçüncüye giden informasiya mübadiləsi tək-tək vaxtlar yerinə yetirilir. Onda belə yerdə bunların arasındaki əlaqələrin yaradılması üçün bax, bu hissədə həmin dediyimiz bizim bridge router yerləşdirilir. Çünki adi vəziyyətdə, adi halda, daha çox vəziyyətdə bu adi körpü kimi işləyir. Yəni iki eyni tipli şəbəkəni bir-birinə əlaqələndirir. Amma bəzən, yəni lazım olduqda avtomatik olaraq özü keçir router kimi işləməyə. Aydın məsələdir ki, indi başqa bir məsələ də ortaya çıxır ki, biz eyni mühitə malik olan, eyni protokollu, eyni arxitekturalı və yaxud da ki, müxtəlif mühitə, amma iş prinsipi eyni olan şəbəkələrdən danışdıq. Axı bizdə başqa bir şey də var ki, ola bilər ki, iki şəbəkədir, üç şəbəkədir və yaxud da daha çox şəbəkədir, amma bu şəbəkələrin bir-birindən mühitləri, bir-birindən belə deyək ki, texnologiyaları, hamısı bir-birinə fərqlənir. Bəs onda nədən istifadə edirlər? Onda switchdən istifadə olunur. Switch çeviricidir, başqa cürlə. Switch aldığı siqnallara uyğun olaraq həmin siqnalı, bir şəbəkədən aldığı siqnalı o birinə uyğun olaraq çevirərək verir. İndi biz texnologiyaların tanış olanda qeyd edəcəyik bir texnologiyanın adı ki, həmin texnologiya bir vaxtlar məhz indiki bu switch çeviricinin, daha doğrusu gateway'in, switchdən əlavə gateway'dən istifadə olunur. Üzr istəyirəm, gateway'dən. Yəni bu gateway'dən, şlüzdən istifadə olunur. Deməli, gateway'dən istifadə olunur. Çeviricidən yox, gateway'dən istifadə olunur. Gateway'in bunun fərqi ondan ibarət ki, həm körpüdən, həm də ki, marşrutlaşdırıcıdan gateway bir şəbəkədən aldığı məlumatları ikinciyə uyğunlaşdıraraq verir. Və əksinə, ikincidən aldığın birinciyə uyğunlaşdıraraq verir. Bu vəzifəni yerinə yetirən vaxtı ilə, burada indi mən texnologiya göstərmişəm, bunlar içərisində bir texnologiya var ki, 100 VG Anulan deyilən bir deməli, texnologiya var idi, arxitektura var idi ki, bu məhz vaxtı ilə bu cür qurğular, yəni bizim burada göstərdiyimiz gateway kimi, bunun kimi işləyən qurğular olmadıqda mübadiləni yerinə yetirirdi. Yəni burada məsələn, texnologiyanın göstərilən texnologiyalardır. Texnologiya əslində nə deməkdir? Texnologiya topologiyadan daha böyükdür. Texnologiyalar bir-birindən həm topologiyalarına görə, həm mühitə daxil olma üsullarına görə, həm verilənlərin ötürülməsi mühitinə görə, həm şəbəkənin uzunluğuna görə, həm qovşaqların maksimal sayına görə, həm istifadə elədikləri texniki qurğuların, kabellərin tipinə görə bir-birinə fərqlənilir. Bunlardan indi göstərimiz, burada göstərdiklərimizdən ARCNET şəbəkələri hal-hazırda istifadə olunmur. Bu adətən ulduz topologiyaya malik idi və koaksial kabellərdən istifadə edilirdi. İkincisi token ringdir, adından göründüyü kimi, ring sözü olduğu kimi bu halqavari topologiyaya malikdir. Və burada adətən token ringin ilk versiyalarında serverlərdən istifadə olunmurdu. Yəni bir rənqli şəbəkələr baxımından onlara oxşar bir şəbəkə idi. Sonra aydın məsələ ki, bunların hər ikisi yaradıldıqdan sonra uzun müddət IBM və yaxud da ki, Microsoft'dan Apple arasında gedən mübarizələrin nəticəsi olaraq Apple özü üçün Apple Talk deyilən bir şəbəkə yaradıb ki, bu Apple tipli kompüterlərdən şəbəkələrində, amma həmin şəbəkənin özünün də digər şəbəkələrlə uyğunluq protokollarıdır, yəni uyğunluq texnologiyaları da var ki, ondan istifadə edə bilər. Yəni, nəyi qeyd etmək istəyirdim? Token link ilə internet arasında əlaqəni yaratmaq üçün yaradıb 100 VG anulan. Mən dedim sizə ki, gateway əslində qəsələ nə üçün lazımdır? Gateway şlüz lazımdır. İki müxtəlif xüsusiyyətlərə malik olan şəbəkənin birləşdirilməsi üçün. İki olmasın, da çox olsun, üç olsun, dörd olsun. Yəni, bizim burada baxdığımız bu qurğulardan fərqli olaraq, yəni körpü ilə marşrutlaşdırıcıdan fərqli olaraq, çünki bunlar yalnız eyni tiplidən, eyni xüsusiyyətdən söhbət edirdik. Lakin bizdə istifadə olunan, əgər müxtəlifdən gedirsə söhbət, onda istifadə olunurdu gateway-dən. Bunu əvvəllər əvvəz edirdi 100 VG anulanın, adından da göründüyü kimi, yəni ixtiyari şəbəkə ilə işləmə qabiliyyətinə malik idi. Bu şəbəkədə birləşdirirdi token ring ilə izinəti. İndi bizdə göstərilən, bizim burada göstərdiyimiz bu texnologiyaların siyahısını biraz da böyütmək olar. Bunların içərisində ATM texnologiyasını da aid etmək olar. STH, SANET deyilən texnologiya var. Onu da aid etmək olar. Burada X25 deyilən texnologiyalar var. Onu da texnologiyalara aid etmək olar. Və yaxud da ki, Relay Frame deyilən texnologiyalar var. Onlar da aid etmək olar. Lakin, belə deyək də, ixtisası nəzərə alaraq,
həm də ki, ixtisasın tələblərini nəzərə alaraq biz adları vermişəm mən bunların. Bunların adlarını verməklə bərabər də burada ən çox indi istifadə olunan, daha çox ən çox müraciət olunan iki, yəni internetdən FTDI-dan danışmağı da belə deyək, bunların xüsusiyyətlərini qeyd etməyi düzgün hesab eləmişəm. FTDI bəzi vaxt termin tələbələri çaşdırır, çünki bizdə başqa bir termin də var. Bizdə belə bir termin var, FDD. Bu FDD diskin adıdır. Yəni, daha doğrusu disk daşıyıcısının adıdır. Yadınızda sizə qurğular keçirib sizə. Qurğularda deyilib ki, FDD, floppy disk drive, yəni elastiki disklərdən söhbət gedir. Bu magnet disklərinə, elastiki magnet diskindən söhbət gedir ki, disket deyirik biz ona. Bu onun adıdır. Amma FDDI-dan söhbət gedirsə, FDDI artıq bu texnologiyanın adıdır və buradakı F birinci gələn hərf artıq floppy sözü yox, F fibədən, optik kabellərdən söhbət gedir ki, bu şəbəkələrdə optik kabellərdən istifadə olunur. FDDI standartının tərkib hissələri, başlanğıc versiyaları X100T9 komitəsi tərəfindən 86-88-ci illərdə işlənib hazırlanıb. Sonra bir çox xüsusiyyətlərində token rengin arxitekturasına əsaslanır, aydın məsələdir. Çünki hər ikisinin istifadə elədikləri topologiya, ring, yəni halqa texnologiyasıdır. O bir tərəfdən kompüterlərə informasiyanın ötürülməsi prinsiplərində də eynilik var. Birincidə tokenlərdən istifadə olunursa, marker başlıqlardan istifadə olunursa, burada da həmin prinsip saxlanılır. Sadəcə olaraq FTDI-ın tokenlikdən bir fərqi də var ki, tokenlikdə adətən istifadə olunurdusa bir halqadan, yəni şəbəkəni əlaqələndirmək üçün, kompüteri əlaqələndirmək üçün istifadə olunurdusa, bir halqadan istifadə olunurdusa, bu token ringi idisə, FTDI-da istifadə olunur iki qat halqadan. Bunun da üstünlüyü nədən ibarətdir? Üstünlüyü ondan ibarətdir ki, şəbəkədə nasazlıq həmişə kompüterlərin və yaxud da proqram təminatının və yaxud da əlaqələndirici, daha doğrusu qurğuların yox, bəzən burada kabellərdən də asılı ola bilər. Əgər birinci kabel, özdə bu kabellərlə informasiyanın ötürülməsi bir-birinin əksinədir. Yəni birinci ilə kabellər, birinci deməli qat kabellə ötürülürsə informasiya saat əqrəbinin istiqamətində ikinci xətlə göndərilir saat əqrəbinin əks istiqamətində. Bu o deməkdir ki, əgər təsadüfən birinci belə deyək, kabellə, birinci halqa ilə, birinci çevrə ilə informasiyanın ötürülməsi birdən dayanarsa, hansısa nasazlıq baş verərsə, onda avtomatik olaraq ikincidə saat əqrəbinin əks istiqamətində informasiyanın ötürülməsi bərpa olunur. Yəni, bunun da arxitekturanın verilən bu texnologiyanın xüsusiyyətləri hansıdır? Topologiya deyil, iki qat halqada ağac var idi. Daxil olma üsulları tokenin qayıtması vaxtına istəyirdi. Verilənlərin ötürülməsi mühürdür. Çox rejimli optik lifli kabeldir. Çünki biz kabeldən danışanda optik lifli kabellərdən orada göstərək ki, single mod, bir də ki, multi mod deyilən iki növ var idi. Bu da bir rejimli yox, çox rejimlidən istifadə edir. Maksimal ötürülmə uzunluğu 200 km, hər halqaya 100 km olmaqla. Qoşaqların sayı isə 500 birləşmə, yəni ümumiyyətlə göstərəndə isə 1000 birləşmə də ola bilər. Yəni fikir verirsə artıq şəbəkələrin bir çox vaxt sual verir ki, lokal şəbəkə hansı ərazini əhatə edə bilər. Biraz sualın əgər qoyuluşuna fikir versək, bu əslində qarşı göstərməlidir ki, hansı texnologiyada, hansı qurğularda və yaxud da ki, məqsəd nədir. Keçdik Zenit arxitekturasına, bu 85-ci ildə, yenə deyim ki, bu deməli, xüsusi beynəlxalq elektronika və elektrik mühəndisləri təşkilatı var. Onun 802.3 standartına uyğun kimi yaradılmışdır. Bu ilk izinətin adıdır. Topologiyası şin olub, daxil olması GCMA CD olub. Yəni burada daxil olmada da bir var CD, bir var CA var. Yəni bunlar DA var. Bunların fərqi də bir-birinə ondan ibarət ki, daxil olma üsulunun eləsi var ki, bu səhvləri nəzarət eləmir, digəri isə eləyir. Sonra ötürmə sürətli fikir verdiyiniz kimi aşağıdır, 10 megabit saniyədir. Verilənlərin ötürməsi mühürdür. Koaksial kabellərdən istifadə edib vaxtıyla. Terminatorlardan istifadə məcburi olub. Şəbəkə segmentinin maksimal uzunluğu 5 metrə qədərdir. Şəbəkənin maksimal uzunluğu 2,5 km qədər ola bilər. Yəni, bu segment bir yaxud edirik biz. Yəni, bir segment, bir neçə segment birləşdirilə bilər. Sonra kompüterlərin maksimal sayı isə 100-ə qədər ola bilər. Şəbəkə kompüterlərin maksimal sayı 1024-dür. Amma qeyd edeyim ki, Ethernet arxitekturası indi də istifadə olunur. Və bizim hal-hazırda istifadə olunan əksər şəbəkələr Ethernet üzərində qurulur. Amma Ethernetin əvvəlki versiyalarından fərqli olaraq
indi daha sürətli, məsələn, fast internet və yaxud da ki, gigabit internet deyilən xüsusi texnologiyalarla istifadə olunur ki, bu texnologiyalarda məhz bu texnologiyalarda əvvəlki internetdən, yəni bizim burada haqqında danışdığımız internetdən fərqlidir. İndi biz lokal şəbəkələrdən danışanda bir şey də qeyd edək ki, lokal şəbəkələrin özünün inkişafının da əvvəl biz simsiz texnologiyalarının inkişaf perspektivlərindən danışdıq. Qeyd edək ki, lokal şəbəkələrin simli texnologiyalarında inkişaf belə deyək, perspektivləri gözlənilir. Hələ simli şəbəkələrdən istifadə eləmək bugündən sonra da davam edəcək. Lakin simsiz şəbəkələrdən istifadə edilməyə daha çox yer verilir. Səbəbi də aydındır. Çünki simsiz şəbəkələr simli şəbəkələrə, simli lokal şəbəkələrə nisbətən bir çox üstünlüklərə malikdir ki, müasir dövrdə də bu xüsusi əhəmiyyət kəsb edir. Bu, əvvəla simsiz şəbəkələrin simlilərə görə maniyyə baxımından daha sərbəst olmasıdır. Çünki kabelləri hər yerdə çəkmək olmur, qurğuları hər yerə yerləşdirmək olmur. Bu isə simli şəbəkələrin yayılma mühitini, belə deyək ki, daraldır. Amma simsiz şəbəkələrdə dalğaların ötürüldüyünə görə, əgər dalğa qarşısında Allah hansısa maniyyə yoxdursa, tutaq ki, Wi-Fi üçün qalın divardır, qalın ağacdır və yaxud da ki, plastik lövhələrin olmasıdır. Bunlar yoxdursa, məlumatları ötürmək olar. Özünüz də hiss edirsiniz ki, artıq son zamanlar Wi-Fi və yaxud da ki, WiMAX üstündən şəbəkələrin qurulmasına daha geniş yer verilir və burada aydın məsələ ki, informasiyanın yazılma, yayılma mühüddə, yayılma sahəsində getgidə genişlənir və genişləndiyinə görə də yəqin ki, gələcəkdə simsiz texnologiyalar daha inkişaf edən, belə deyək ki, növ kimi qeyd oluna bilər. Tarılara mən sağ olun. Mən yenə adım